Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın Stavropol diyarının Georgievski şəhərində hərbi hissədə yangın baş verib. Oxu24.com haber verir ki, bu barədə şəhər dairəsinin rəhbəri Andrey Zaytsev telegramında məlumat verib. O izah edib ki, Rusiya hərbi hissəsinin geyim ambarında güclü tüstü yaranıb. Yangın 300 kvadratmetr ərazini əhatə edib. Hazırda hərbi hissənin yangından mühafizə xidməti yerində işləyir. Georgievski və Kuryachevsk yangını söndürmə xidmətlərindən də texnika göndərilib. Zaytsev yazıb. Ölən və yaranları barədə məlumat verilmir.